Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Eğer yoluxmanın artmasına səbəb toylardırsa, o zaman toylara qadağa qoyula bilər. Bu sözlere Azxeber Coma açıqlamasında Milli Məclisin deputatı Aqil Abbas deyib. Deputat toyların bağlanmasının əleyhinə olduğunu, amma zərurət yaranarsa toyların da bağlanmalı olduğunu vurğulayıb, indi yoluxmada sürətli artım gedir. Gündəlik müşahidə edirəm, testdən keçənlərin 20%-ə qədəri xəstələnir. Yoluxmanın artmasının da bir sıra səbəbləri var. Amma mən həmişə toyların bağlanmasının əleyhinə olmuşam. Çünki insanlar toy etməlidirlər. Toya gələnlər də vaksini olanlardır. Vaksinsizləri buraxmırlar. Polis yoxlanışda keçirir, vaksinsizləri tutulur, cərimələnir. Hətta toyda bəyin özünü də cərimələyiblər. Deputat deyib ki, yoluxmanın əsas səbəbi araşdırılır, hər halda artımın səbəbləri axtarılır. İndi səbəb toy olsa, yəqin ki, toyları iri tədbirləri dayandıracaqlar. Əgər toylar yoluxmanın artmasına çox təsir etmirsə, bağlamağa ehtiyac olmayacaq. İndi buna da operativ qərargah qərar verəcək. Amma onu bilmək lazımdır ki, sağlamlıq hər şeydən öndədir. Can sağlığı toydan irəlidədir. Ona görə də qərar verərkən sağlamlığı düşünmək lazımdır. Qeyd edək ki, bu həftənin sonları operativ qərargahın briefingi gözlənilir.